Cənubi Azərbaycanın səsi. Mərhum sənətkarımız Yaqub Zurufçunun repertuarından Dəniz mahnısı ilə başladıq bugünkü verilişimizə. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Xoş gördük sizi. Bəli, bu mahnıda, Dəniz mahnısında Azərbaycan xalqının əsrlər boyu bitib tükənməyən azadlıq eşqi, azadlıq əzmi, mübarizəsi öz əksini tapıb və bu ifanı da bugün bizə təqdim etdi Azərbaycan televiziyasının solisti Talih Yahyayev. Xoş gəlmişsiniz. Xoş gördük sizi. Çox sağ olun. Təşəkkür edirik bu gözəl ifaya görə. Çox sağ olun. Minnətdaram. Dəniz mahnısı çox dillər əzbəridir və bütün xalqımız tərəfindən həm o taylı Azərbaycan, həm bu taylı Azərbaycan dinləyiciləri tərəfindən çox böyük rəğbət qazanmışdı və mən də bunu öz repertuarıma daxil elədim. Bütöv bir Azərbaycan üçün hər birimiz həmrəy olaq deyirəm və yaşasın Azərbaycanımız. Təşəkkür edirik sizə. Digər ifanız da olacaq bir qədər sonra. Bir daha çox sağ olun. Bəli, əziz tamaşaçılarımız, qeyd etdiyim kimi, Azərbaycan xalqının əsrlər boyu azadlıq uğrunda mübarizəsi bizim ədəbiyyatımızda, jurnalistikamızda, mahnılarımızda öz əksini tapıb və mənim də bugün müsahibim, mənim qonağım bütün şüurlu həyatını Güney Azərbaycanda azadlıq hərəkatına həsr etmiş Günazın yaradıcısı, rəhbəri Əhməd Obalıdır. Xoş gəlmişsiniz. Xoş gördük. Xoş gördük sizi. Çox sağ olun dəvətiniz üçün. Həmişə vətəndə. İlk dəfə sizinlə müsahibəni aparıram. 40 ildən artıqdır ki, Çikagoda yaşayırsınız. Günazın fəaliyyəti də, səhv eləmirəmsə... Bakıda 2007-ci ildə, amma ümumiyyətlə 2004-ün axırından başlayıb Amerikada. Bəli. Artıq 20 ildir ki, 20 yaşını qeyd eləyəcək Günaz təvə. Mən istərdim ki, Əhməd bəyi Azərbaycan tamaşaçısı bir qədər də yaxından tanısın. Əhməd bəyin bütün həyatı mübarizələrlə doludur. Əhməd bəy, necə oldu bu həyatı seçdiniz? Bu mübarizəyə nə gətirdi sizi? Mən elə adımı da ona görə dəyişdirdim Amerikada. Yəni, adımın, soyadımın bir qismətini obal elədim. Çünki bu bizim keçmişimizdir. İnsan keçmişindən, keçmişi ilə yaşamalıdır. Onunla fərəhlənməlidir. Və utanmaq demək istəməzdim, amma ondan qaçmamalıdır. Savalanın ətəyində doğulmuşam. Yaylağımız, qışlağımız elə Savalanın ətrafında olubdu. Qış fəslində də Muğana gəlmişik o zamanlar. Necə xatırlayırsınız uşaqlarınızı? Birinci sinifi mən elə obe ilə oxumuşam. Bax, mənə o laylalar maraqlıdır. Əlbəttə ki. Qulağınız hansı sözü eşidib, hansı el məsələlərini, laylaları, tapmacaları, folklor nümunələrimizdə nələri eşidib, hansı mühitdə böyümüşsünüz? Hətta baxın, siz məndən üzbəüz oturmuşsunuz, təmiz Azərbaycan dilində danışırsınız. Təşəkkür edirik buna görə. Sağ olun dediyinizə. Biz uşaqlıqdan ədəbi dili bizə qadağan olubdu, amma evdə, eşikdə, əqrəbalarla mümkün qədər təmiz dili saxlaya bilmişik. Bu da bizim mühitimizdə nasıl olubdu, yəni şəxsən mən deyil. Amma dərs oxuduqca məktəbdə, sonra fars dilindədir, bəli. Və xaricədə gedəndən sonra bir zaman başqa dillər, sonra da ki, uzun müddət ingilis dilində yaşamaq insana təsirini eləyir əlbəttə. Amma eyni zamanda dediyiniz kimi mən kökümə, əslimə vəfadar qalmağım üçün dilimi də təmiz saxlamalıyam. Hətta deyə bilərdim ki, mən xarica gedəndən sonra ana dilimi biraz daha da təmizləyə bilmişəm. Uşaqlıqdan bəri biz, demək ki, Savalanın bu tayı, yəni şimal tayı ümumiyyətlə daha rahat biz Bakı radio televiziyonuna qulaq asa bilirdik, baxa bilirdik. Onun da təsiri var, yəni o da təsirsiz deyil. Bir də ki, bu Savalan ətrafında dil daha çox təmiz qalıbdır. Nəinki böyük şəhərlərdə onun da təsiri vardır. Ailənin də təsiri var. Bir də insanın özünün də, yəni içindən bir istək olmalıdır. İçindən istək olmazsa bu olmur. Bizim dilimizin qadağan olunması, məktəblərdə, dərslərdə dilimizin qadağan olunması, hətta ana dilimizdə danışdığımız zaman sinifdə bizi cəzalandırmaları İçimizdə, yəni mənim içimdə bir etiraz qaldırıb həmişə. Niyə? Bizim kimliyimizi, dilimizi dəyişdirmək istəyirlərsə, onunla mübarizə etmək lazımdır. Bu dilin təmiz saxlamasının bir qisməti də oradan gəlir. Nə gözəl. Necə xatırlayırsınız uşaqlıq xatirələrinizdə nə var? İnsana təsir eləyən səhnələr var, təsir eləyən anlar var. Onlar heç vaxt yaddan çıxmır.
Ana dili de onların biridir. Ananın laylası da uşaqlıqda oynadığın uşaqların xatirələri de onların biridir. Yaşam həyatı da onun bir qismətidir. Təcrübələrin hamısı bir-bir o rəhmətli Şəhriyar demişkən bir sinema pərdəsi kimi insanın gözünün qabağında durur. Əlbəttə ki, iddia eləyə bilərəm ki, çox şey xatırlayıram. Hətta mən danışanda... Ən şirin xatirəsi nə ilə bağlıdır? Birinci sinifdə dərsə getdiyimdir. Çünki uzaq yol gedirdik biz. Oba köçəndə biz də onunla bərabər çadırla gedirdik. Belə o xatirələr yadımdadır ki, bir dəfə yaylaqda bizim yay fəslimiz olmazdı. Yay fəslində dərs oxuyurduq. Yazda bir ay təxminən tətil olurduq. Bir də payız bir ay tətil olurdu. Çünki köçmək zamanı idi. Mən o həyatı yaşamışam uşaqlıqda. Amma ikinci sinifdən sonra artıq biz mən şəhərdə daha çox dərs oxumuşam. Onun üçün o birinci sinifdə yay fəslində bizə bir demək Tehrandan ya Təbrizdən bilmirəm hardansa kontrol eləmək üçün məktəblər necə gedir? Birisi gəlmişdi. Bizim müəllimim müfəttiş gəlmiş. Müəllim də bacımın oğlu idi. Mən müəllimin dayısı idim belə ola. Yəni evin kiçik uşağıyam, o da böyük bacımın oğludur. Və o farsça danışmağa çalışdı. Biz əlbəttə bilmirdik. Və başa düşdüm ki, məndən bir şeir istəyir. O biraz narahat oldum, o şeiri oxuya bilmədim. Yəni o heç vaxt yadımdan çıxmır. Daha sonra isə artıq yetkinlik dövrü, siyasi mübarizələr. Kim təkan verdi sizə? Baxın bu yola sizin düşməyinizdə, bu yola sizi kim gətirdi? Bu şah dövrünü... Nə gətirdi şübhəsiz ki? Hansı istər, hansı o kadrlar gözünüzün qabağından getməyən kadrlar gətirdi ki, 11-ci sinifdə təhsil alasan və zindana düşəsən? Şah dövrünün axırlarında, etirazlarda... Orta məktəb uşaqları da qatıldı bir zaman etirazlara, mən də qatılırdım. Bir 3-4 dəfə döyüldüm bu şah polisi tərəfindən, İran polisi. Bir dəfə Tehranda çox döydülər bizi. Amma döyüləndən sonra insan bir dəfə, iki dəfə döyülür, sonra da o qorxudan çıxır. Bir dəfə də meşkində döyülmüşəm, çox döyülmüşəm. Həm də əlimizdə biz plakart götürdük. Ölüm olsun şaha plakartı. Onun... Bir ucunda bir ağac, öbür ucunda bir ağac vardı. Bir meşkində yəqin baxanlar biləcələr Əbasət adında bir məmur var idi. Sonra bildi ki, bu dövlət həm də məmurmuş, amma zahirdə belə bu ot söndürən, yangın söndürən şoferi idi. O dar küçənin birində bizi qovalayırlar, o bizi tutdu, əlimdən o bayrağı alandan sonra o ağacı ilə döyüldü. O heç vaxt yadımdan çıxmır ki, Həm möhkəm vururdu, həm də sanki heç belə vurmaq da istəmirdi, amma vururdu. Həm də narahat idi. Sonra inqilabdan sonra, İslam inqilabından sonra Meşkinin mollası sonra da nümayəndə oldu. Mənə də dəvət göndərmişdi ki, gəl şikayət elə, bunu tutmuşuq. Bilirik ki, səni dövənlərin biri də budur. Mən də şikayət eləmədim. Çünki sonra gördüm ki, mollalar onlardan da pis biri çıxdı. Heç şikayət eləmədim, bağışladım. O yadımdan çıxmır, amma şah dövründən sonra... Bizim bu inqilab İslamından sonra arzularımızın hamısı bada getdi. Yəni, bu molla rejimi gəldikdən sonra gördük ki, şah dövrü çox faşisti, geri qalmış sistemlərdən biriydi. Zahirdə çox yaxşı görünürdü. Amma bizim nəslimizi kəsmək üçün planlar o zaman tökülmüşdü. Pişəvəri dövrünün cinayətləri haqqında mən biraz öyrənmişdim, eşitmişdim. Səməd Behrənginin kitablarından bizə müəllimlərimizin biri oxudurdu uşaqlığımızda. Bir də orta məktəbin əvvəllərində Meşkində Rəhimzadə adında, mən adını çəkmək istəyirəm, Pərviz Rəhimzadə adında çox yaxşı bir müəllimimiz var idi. Çox müəllimlərimiz var idi. Müəllimlərimizin hamısının xatirəsi mənim üçün əzizdir. Amma o, demək danışıqlarının birində bu, Ədalətsizlikdən zaten çox danışardı, təsir eləmişdi. Öyrənirdik yavaş-yavaş, amma bu inqilabdan sonra gördük ki, yox, bu şah dövründən daha da pis oldu. Tahir Əsayir Ərdəbildəkilərini bilirlər, mən dəqiq kimi deyirəm. O zaman fədayan İslam üzvlərinin, çox yekə, mən də çox belə böyük bir adamdı deyiləm, yekə bir adam idi. O tutdu məni küçədə, meydanda, Ərdəbildə zindana saldılar. Bir müddət zindanda qaldım mən. Döydülər, işkəncə filan olar.
İki gün üçüncü ziyaret idi, ondan sonra adet idi. Yani insan hansı motivle tutmuşdular? Yani motiv kimine gösterilir? Muhalif. Yani bilmirdiler. Ben hakikaten de heç bir siyasi ceryanın üzvü değildim, sempati değildim. Ama dostlarım var idi, solda da var idi, mücahidlerin içinde, komünistlerin içinde. O zaman milli faaliyet yok idi. Ama muhaliflerin içinde, biz de bunların heç birisinden değildik. Ama mektəbdə, yani orta mektəbdə hamı birbirini demək olar tanıyırdı. Biz de müxalif olduğumuz belliydi. Nihayet bir təhər biz müvəqqəti olarak zindandan çıxdım mən. Yani anam güya dedi ki, qəlb krizi keçirib, mən azad olmasam o ölər. Sonra bunlar bizi müvəqqəti olarak bir həftəlik azad elədilər. Bu şərtlə ki, mən geri qaydam. O zaman dolarla hesablayanda bir 15 min dolarda bizdən nağd pul aldılar, saxladılar. Bir də məndən böyük qardaşım öz canı ilə təzminat qoydu ki, yəni mən getməsəm onu da tuta bilərlər. Və o da evliydi. Ruhu şad olsun. Sonra rəhmətə getdi. Sonra biz onunla çıxandan sonra bildim ki, bizim dostlarımızın bir çoğunu tutanları edam eləyiblər. Eləyirlər. Və geri qayıtsaq, yəni edam hökmü demək olar 190'dı. Halbuki mənim həqiqətən bir günahım yox idi. Sadəcə müxalifləri, məsələ, şəkiyyat üstündə edam edirdilər. Dini sual soruşdurlar, cavab bilməsəydin, deyirlər, o zaman sən müsəlman deyilsən. O zaman Musəvi Təbriz adında bir molla Təbrizdə məşhur idi ki, ancaq edam hökmü verdi. Onun üçün biz qərar verdik ki, çıxaq, qaçaq. Bir müddət dağlarda yaşadıq. Biraz əzablı oldu, çətin oldu. Amma qaçaq yolundan Türkiyəyə keçə bildik hər ikimiz. 1985-ci ildən də Amerikada yaşayırım. Amerikada yaşamaq, fəaliyyət göstərmək, Cənubi Azərbaycan naminə fəaliyyət göstərmək nədir sizin üçün? Bu suala cavab istəyəcəyəm sizdən, amma bu məqamda bir daha Yaqub Zurovçunun repertuarından, ondan öncə də bizim gözəl sənətkarlarımız ifa ediblər bu mahnı, ayrılıq mahnısını eşitsək yerinə düşər düşünürəm. İnşallah. İnşallah ayrılıq sona gəlsin. Bəli. Amma bu bizim tarix.
Teşekkür ederim. Çok sağ olun Talib. Bəli, ayrılık mahnısını dinledik. Ve uzun iller bu mahnını büyük bizim sənətkarlarımız ifa edib. Ama bugün de bu mahnı aktualdır. Amerika'da yaşamaq ve Güney Azerbaycan uğrunda Milli Azadlıq Hərəkatının iştirakçılarından biri olmaq, bu yolda vuruşmaq nədir sizin üçün ümumiyyətlə? Bu azadlıq mübarizəsi ən azı yəni, bir çoxumuzun, həyatımızın bir parçası olubdu. Ya təslim olub, zorakılığı, ədalətsizliyi qəbul edəcəksən, ya da yox, qəbul etmirəm, haqqın tərəfdarıyam deyəcəksən. Ola bilsin ki, heç də müvəffəq olmayasın. Mühüm deyil. Mühüm odur ki, etirazı bildirəsən. Mühüm odur ki, o inandığın yolda fəaliyyət eləyəsən. Bu, həyatın bir parçası olur. Artıq bir müddətdən sonra ona fikirləşmədən devam edirsən. Məncə, yəni, mübarizəsiz olmaz həyat. Həyat özü zaten mübarizədir. Bir zülmə qarşı, bir ədalətsizliyə qarşı. Amallar uğrunda. Hədəfin millət və mən də o millətin bir hissəsiyəm. Mən özümə kömək eləmək istəyirəm. O millətim əzildikcə mən də əzilirəm. Əzilmək istəmirəm. Böyüklərin biri deyib ki, başa düşmək özü böyük bir problemdir. Çünki sən onu başa düşdükdən sonra zülmü bir iş görmək istəyirsən. O özü olur sənə bir problem. Təsir əks təsirə bərabərdir. Fizika qanunları bunu öyrədir bizə. Dura bilmirsən. Onun üçün də bizim həyatımızın bir parçasıdır. Mən nə ona fəxr eləyirəm, nə də giləylənirəm. Ancaq həyatımızın bir parçasıdır. Normal həyatımızdır mübarizə. Əslində, böyük Xəlil Rıza Ulutürkün o azadlıq şehrindən var ha. Fərza necə deyirdi? Azadlığı qram-qram istəmirəm. İstəmirəm qram-qram. Günəş kimi. İstəmirəm bir həb kimi söylüyürdü. İstəyirəm səma kimi, bulut kimi. Onun üçün də bizim həyatımızda belə gəl. Yəni, mən azad ölkədə yaşayıb, əlimdən gələni edirəm. Güney Azərbaycanda yüzlərcə həbsdə olub, həbsə düşüb, hər gün işkəncə görən azərbaycanlılar qarşısında bizim işimiz heç nədir. Bilirsiniz. Lisani, Siyamət Mirzayı, Səid Mətinpur təsəvvürün cavan oğlan toy eləyir. Gəlin bu yana özü həbsə. 8 il həbs verdilər. Ana dilini istədiyinə görə. Bir gündə ona təxfif və ya endirim vermədilər. Bütün gününü çəkdi, zindandan çıxdı. Həm də ağır. Xalqın əslində inandığı, tapındığı bu şəxsiyyətlərə qarşı represiya aparılmışdı. Amma bu represiya insanları öz amalından heç vaxt döndərə bilməyib. Əksinə daha da mətinləşdirib. Əlbəttə, məncə əks təsir eləyib. Məncə insanlarımız hər zaman iki məsələni güneydə mən deyirəm, yadda saxlım. Birinci sual həmişə olmalıdır. Niyə? Nə üçün biz farslaşmalıyıq? Bizim özümüzün nə eybimiz var ki, başqa bir dəriyə girək? Özümüzün varlığımız, kimliyimiz qüsurlu mudur ki? Bu vardır, özdə fəxrili, iftiharlı. Yəni, kimsədən üstündə deyilik, kimsədən aşağı da deyilik. Biz varıq. Bugünkü vəziyyət İranda, ümumiyyətlə, Və bugünkü vəziyyət Güney Azərbaycanda davam edə bilməz. Ancaq gezi tezi var. Bəli. Deyir, baxma, görmə, yaxşı gözlərimi yumaram. Eşitmə, yaxşı qulaqlarımı tutaram. Danışma, yaxşı dinmərəm. Daha sonra düşünmə. Aha, sən bunu mənə qadağa eləyə bilməzsən. Bugün İranda böyük hadisələr var. Orada
zəlzələ nəticəsində ən azında bu informasiya, insanlar bunu görürlər. Orada Xoydakı o zəlzələdən əzab çəkən insanlara qarşı dövlət heç bir addım atmır, onlara heç bir köməkliyi göstərmir. Əlbəttə ki, gənclər bugün Tehran Universitetində, Təbriz Universitetindəki gənclər aktivdirlər. Onlar oxuduğuma görə mətbuatdan elə sizin Yunas TV-nin səhifəsi var, internet səhifəsi, oradan da bu məsələlər qabardılır. Xalqa nə qədər təzyiq göstərirlərsə, bayaq söylədiyimiz kimi təzyiq əks təsirə bərabərdir. İnsanların azadlıq ruhunu, azadlıq eşqini, əzmini heç vaxt qıra bilməyəcəklər. Və əgər sənin qarşındakı Azərbaycan xalqıdırsa. Əlbəttə. Bəli, Əhməd bəy, biz bir daha lirik notlara qayıtmaq istəyirik. Cənubi Azərbaycan, Güney Azərbaycan deyəndə vaxtı ilə bizim böyük sənətkarlarımız olub, Güney Azərbaycanın yanğısını həyatı boyu, bütün fəaliyyəti boyu öz yanğılı səsində gəzdirən, daşıyan, sanki o haykırtıları ilə insanlara ərz eləyən bizim böyük sənətkarımız Rübabə Muradov olub. Və bugün Güney Azərbaycan deyəndə ilk olaraq eyni zamanda oya da düşür. Və bu məqamda Muğam Televiziya müsabiqəsinin qaliblərindən biri bizim gənc, istedadlı salistimiz var. Azərbaycan Televiziyasının salistidir. Nisbət Sədrayeva və onun sənət dostu bizim dostumuz Elvin Fəritli Rübabə xanımın repertuarından canlı ifalar təqdim edəcəklər. Salamlayırıq onların ikisini də. Xoş gəlmişsiniz. Xoş görmüşük sizi bugün. Bugün studiyamızda görmək çox xoşdur. Və əlbət ki, ifalarınız da düşünürəm ki, bizi duyğulandıracaq. Buyurun. Gəlmişəm otağına, oyadam səni, qara günə, oyadam səni. Nə gözəl xəlq eləyib, yaradan səni. Götürüm mən qaçırım aradan səni, ay balam aradan səni. Götürüm mən qaçırım aradan səni, qara gülüm. Qızıl günəsdir, səbrim kəsdir. Qızıl günəsdir, səbrim kəsdir. Si gözün yaşı ağlama mən əstəsi gözün yaşın, ay balam ağlama mən əstəsi. Thank you.
Təbrizin küçələri dolamba dolab qara gilə dolamba dolab Əgər məyəniz hümürsən ged ayrı dolan qara gilə Gedarı dolan Nə sənə qız qəhətdir Nə mənə oğlan Qara gülə nə mənə oğlan Nə sənə qız qəhətdir Güzeliydi. Çok yıprattınız bizi. Şimdi bu ifadeden sonra ben verilişi ne cevaplarım? Ahmet Bey ne cevaplarım? Çatın. Yani bu, ben bir defa, birinci defa Şuşa'ya gidende çok ağır bir gün keçdi. Gün Zəfər değil, yani Qurultayı vaxtıydı bu. Ondan bir defa evvel gitmiştim, sağ olsun Devlet Komitesinin köməyiyle. Ve çok çətin idi Şuşa haqqında eşitmişdik, mən getməmişdim heç vaxt. Şuşaya gedəndən sonra insan söz tap, mən söz tapmadım danışmağa. Bir dəfə də birinci dəfə Xudafərin körpüsünə gedəndə çok çətin idi. Elə indi də həmən andı. Yəni insan bilirsiniz istər istəməz bu ürəkdə daşdan deyil, dəmirdən deyil, təsir eləyir. Və o Şuşanı görürəm cıdır düzündə. Bizi yığışmışdıq, söhbət edirdik birinci dəfə, baxırdıq o mənzərələrə. Mən dünyada, Avropada çox yerlərə getmişəm. İsveç yadıma düşdü, gördüm bu İsveçdən də gözəldir. Biri yarım mən İtaliyada yaşamışam, həqiqətən İtaliyadan da gözəldir. Amerika özü gözəl ölkədir, çox gözəl yerləri vardır, oradan da gözəldir. Həqiqətən gözəldir. Bir de biz uzun ömür bunu biz itirmişik. Sonra onu bir an görəndə ki, bizdədir danışması çətindir çox. Mən baş əyirəm qəhrəmanlarımızın qarşısında, devletimizin iradəsinin qarşısında. Başımız uçaldı, tək torpağımız azad olmadı. Həm də milli ruhumuz yüksəldi, milli birlik yarandı. Siz inana bilməzsiniz ki, Güney Azərbaycanda Şuşanın azadlığı nə qədər müsbət təsir eləyibdir. Bilirsiniz, o kadar ki bizim milli ruhumuz güclendi, özümüzə güvenimiz, imanımız, inamımız yükseldi. Beş kat ondan daha çox da ermənilərin düşməninki aşağı indi. Yəni təh torpaq kazanmadık biz, çox şey kazandık. Orada Xudafərində sözsüz kalmışım bir de bu. Yəni olur yani, neyse mən Təbrizdən danışmadım. Əhməd Bey bir de deyirlər ki... Xaricdə yaşayanda, qürbətdə olanda. Bəli, söz düzdür. Öz vətənini daha çox sevirsən. Çox doğrudur. Sanki daha yaxşı anlayırsan. Bəli. O sənə daha doğma gəlir. Qədrini bilirsən. Bəli, qürbətçilik sənə çox şey öyrədir. Vətənin qədrini bilirsən. Çünki vətən bir dəfəlikdir. Adamlar gəlib gedəndir. Bəli. Amma vətən qalandır.
Mən Azərbaycanımızı o taylı bu taylı vətəndən çıxandan sonra daha çox sevmişəm. Qəbul edeyim. Bəlkə də çıxmasaydım bu qədər vətənə bağlı olmazdım. Bilmirəm. Onu demək olmaz %100. Amma bilirəm ki 1988-ci ildən birinci dəfə Müslüm Maqamayovun bir konserti oldu Chicago'da. Biz də getdik. Bu Ruslar, Rus Yahudilər dəvət eləmişdi. Biz bilmirdik. Sadəcə xəbərimiz oldu ki, belə bir konsert var. Biz də getdik. Və Rusça oxuyurdu mahnılarını, gözəl ifaları. Sonra biz də yazı yazdıq, apardıq, verdik əlinə, gülünə ki, Azərbaycan mahnısı da oxu. Sonra aradan sonra birinci mahnısını Azərbaycan mahnısı oxudu. Çox da gözəl oxudu. Hamı da əl çaldı. Sonra danışdıq. Allah rəhmət eləsin. Çox. O da belə mənə elə gəldi ki, çox hissiyatlanmışdı. Başqa konsertlər gəldikcən biz getdikcən bu vətənə nə deyim, bağlılığımız biraz da artıq oldu. Yəni onun üçün arzu elərdim ki, elə mədəniyyət insanları çox tez cəlb edə bilir. Vətən evlad istəyir. Mübarizə davam edir. Bəli. Vətən evlad istəyir. Evladsız vətən olmaz ki, Qarabağ, ikinci Qarabağ savaşında həm də biz millət sahib olduq. Milli kimliyimiz qat-qat gücləndi. Baş uca. Yeni bir tarix yazdı. Çox. Və o tarixi yeni yazacaq. Nə yaxşı ki, biz bu günləri yaşadıq hətta. İndi bizim evlatlarımız gələcəkdə bunları tarixdə oxuyacaqlar. Amma biz bunu yaşadıq. Ağır da olsa yaşadıq. Bu da özü çətin də yaşasaq, bu özü də bir xoşbəxtlikdir. Bəli. Və xalqımız prezidentimizin ətrafında sıx birləşərək, Ali Baş Komandanın ətrafında ordumuz sıx birləşərək hamı vətən dedi və bu tarixi biz hamımız yazdıq. Bəli. Çox şərəfli bir tarixi yazdıq. Amerikada bir məsəl var, deyir ki, qonşunun çəməni yaşıl görsənir. Daha yaşıl görsənir. Əslində bizim də çəmənimiz yaşıldı. Bəli. Ancaq ona baxmışıq deyə fikir eləyir ki, hə, onunki daha yaşıldı. Yox, biz də yaşılıq, biz də gözəlik, biz də yaxşı millətik. Bizim də yaxşı musiqimiz, ədəbiyyatımız, tariximiz var. İnsanlığımızda, kişiliyimizdə, mən kişi-qadın məsələsini demirəm yəni. Mərd ümumi xarakterimizdə, bəli, milli xarakter var. Yaxşı bir millətik. Bəli. Əhməd bəy, baxın, Amerikada, Azərbaycan üçün darxanda, Azərbaycanın ruhunu nədən tapırsınız? Bəzən görürəm, cavanlarımız pop musiqisinə meyllənib. Günahlandırmıram, yəni cavandır, ondan xoşu gəlir, eyb yoxdur. Amma bilməliyik ki, bizim musiqimizi, ədəbiyyatımızı belə diri saxlayan çox vaxt, kömək eləyən ən azı. Aşıq musiqisi olubdur. Əzbər, ürəkdən, dildən dilə qalan əfsanələrimizi, nağıllarımızı, onlar da diri saxlayıblar. Onun üçün aşıq musiqisinə önəm vermək məncə həm də milli vəzifədir. Muğamat da həmçinin. Və əlbəttə ki, xalq mahnıları, musiqiləri, ritmik xalq mahnıları. Çox gözəldir. Yəni, onsuz insan yaşaya bilmir. Mən bilmirdim siz aşıq musiqisini belə çox sevirsiniz. Növbəti sizin səfərlərinizdən birində, bizim bölüşün qonağı olanda mütləq və mütləq mən ora aşıq dəvət edəcəm. Yoxdur, musiqimizin hamısı gözəldir. Burada indi Azərbaycan ruhu var bu musiqilərinizdə. Bu musiqini eşidəndə ruhumuzu diri saxlayır bu musiqilər. Kim deyə bilər ki, bu gözəl deyil? Yəni, deyə bilən olar mı? Çox çətindir. Yəni, seçmək olmur. Mən onun üçün deyirəm, ayırmıram. Hamısı bizim üçün gözəldir. Yəni, nə olursa olsun, Azərbaycan ruhu varsa bizim üçün gözəldir. Mən aşıq musiqisini onun tarixi təsirinə görə dedim. Tariximizdə çox təsir eləyən aşıq musiqisi olubdur. Bütün, necə deyim, xalq mahnıları da elə ondan götürür. Böyük Üzeyir Hacıbəyev nə qədər aşıq musiqisindən ilham alıbdır. Turuqlu operası sırf aşıq musiqisinin üzərində qurulub. Ən böyük qəhrəmanlıq dastanımızdır. Aşıq musiqisi həm də qəhrəmanlıq deməkdir və Koroğlu da döyüşə gedəndə bir əlində qılınc, bir əlində sazla gedir. Bizim ən böyük qəhrəmanlıq musiqilərimizdən
biri olan, mübariz ruhda olan cəngimiz də aşıq musiqisinin əsasında qurulub. Odur ki, biz elə verilişimizin təxminən sonuna gəlib çatırıq. Biz arzulayırıq ki, vaxt olacaq, çox yaxın bir gələcəkdə cəngi musiqisi Təbrizdə səslənəcək. Bəli, inşallah, inşallah. Yallı musiqisi Təbrizdə səslənəcək. Biz bunu ümid edirik. Mənsuriyyə orada oxunacaq. Bəli. Onun o şücaət, şücaətli havası. İnsan onu eşidəndə otura bilməz. Bizim güneydəki mübarizlərimizin qarşısında baş əyirəm. Təşəkkür edirəm sizin dəvətiniz üçün. Öz televiziyonumuzdur, öz dövlətimizdir, öz ölkəmizdir. Nə yaxşı bu qismət, nə yaxşı bu qisməti azad olub. İnşallah gələcək o bir qisməti də gələcəkdə azad olacaq. Öz taleyini, öz əlini alacaq. Və birlikdə biz də azad, fərəhli yaşayacaq. Baxın, siz deyirsiniz taliyə, əslində bu sizin taliyinizdir, bu hər kəsin taliyi ola bilməz, bu sizin alın yazınızdır, mübarizliklə dolu bir ömrü doya-doya yaşamaq. Və mən sizə arzulayıram ki, biz sizə arzulayırıq ki, artıq 20 yaşını qeyd eləyən Günas TV tezliklə Təbrizdə yayımlansın. Mən sizə bunu arzulayıram. Yaxşı arzudur, mən də arzulayıram. Mən arzulayıram ki, Günas TV-nin ömrü tez bitsin. Cənuba getdikdən sonra. Yəni, arzumuz budur. Bir müddət mən 99-cu ildən BMT-nin İnsan Haqları və Amnesty International-ın örgütü ilə, təşkilatı ilə işləmişəm. Güney Azərbaycandakı İnsan Haqları pozulması haqqında reportlar özüm, yəni könüllü olaraq işləmişəm, vermişəm 2023-ə qədər. Sonra bu qərara gəldik ki, belə BMT deyək ki, bizim haqqımızda bir qərar da versə bir şey olmayacaq. Millət oyanmalıdır. Onun üçün Günas TV-ni 2004-də yaratdıq. Və inşallah ki, onun təsiri olubdur. Mən təşəkkür edirəm onu. Xatırladınız, 20 illiyinə az qalır. Bəli, 20 illiyinə az qalır. Və əlbəttə ki, bu televiziyanın, Günas TV-nin də əlbəttə ki, bizim bu azadlıq mücadiləsi yolunda xidmətləri danılmazdır. Bu, artıq tarixin yaddaşında öz sözünü deyən artıq tarixə yazılmış bir imzadır. Təbrik edirik və təşəkkür edirik. Çox təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün. Və tamaşaçılarımız, mən xatırladıram ki, bugün Nəcib Söhbətlərdə mənim müsahibim, Günas TV-nin yaradıcısı və rəhbəri, həm vətənimiz, soydaşımız, mübariz ruhlu insan, sevimlimiz Əhməd Obalıydı. Çox sağ olun. Əhməd bəy, gözəl bir ifa ilə bugünkü verilişimizə nöqtə qoyuq. Əziz tamaşaçılar, bugünə bu qədər. Növbəti verilişdə, Nəcib Söhbətlərdə görüşənə dək. Sağ olun.
deyirlər ki, yoxdur sevgi, məhəbbət. Bir-birinə edir oğlan qız adət. Deyirlər ki, yoxdur sevgi, məhəbbət. Bir-birinə edir oğlan qız adət. Doğrudan mı yoxdur saf eşq, məhəbbət, məhəbbət. Nə üçün səni bəs umuda bilmirəm, nə üçün səni bəs umuda bilmirəm, umuda bilmirəm. Nə üçün səni bəs umuda bilmirəm, nə üçün səni bəs umuda bilmirəm, umuda bilmirəm. Ey, umuda bilmirəm.